Bəli, Çinarə vurğuladığın kimi səhər saatlarında məsələn Kiçik Qala küçəsi adlanan bu ünvanda 13-14 saylı bürclərin kəsişmə nöqtəsində məsələ 12-ci əsrə aid olan tarixi yəni memarlıq nümunəsində aşınma hadisəsi qeydə alınıb və mən hazırda daha təfərrüatlı informasiyanı aşınma hadisəsi necə baş verib, səbəblər nələrdir, ilkin informasiyalar nələrdir? Bununla bağlı detalları ilə hazırda qonağım İçəri şəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsinin mətbuat katibi Səfaya Əhmədovadan alacağam. Xoş gördük Səfaya xanım. Buyurun detalları sizdən eşidək, səbəblər və hazırki görülən işlərlə bağlı. Bəli, artıq gördüyünüz kimi bugün saat 5 radələrində tarixi Qoşa Qala divarlarının kiçik bir hissəsində Kiçik Qala küçəsi 13-14-cü bürclərin kəsişdiyi bir məkanda kiçik aşınma prosesi baş vermişdir və mütəxəssislərin ilkin rəyinə əsasən aşınmaya əsas səbəb son günlər müşahidə olunan aramsız atmosfer yağıntıları nəticəsində yaranan rütubət və təbii eroziya prosesləridir. Hadisə baş verdiyi andan etibarən idarə tərəfindən dərhal operativ tədbirlər görülmüş, sözü gedən ərazi artıq gördüyünüz ki, tam nəzarətə götürülmüşdür və vətəndaşların təhlükəsizliyi təminatı baxımından artıq siz özünüzdə görürsünüz, işlər davam etdirilir. Yəni hazırda tarixi abidənin həmin hissəsində yaranmış vəziyyətin aradan qaldırılması istiqamətində də lazım işlər aparılır. Təşəkkür edirəm Səfaya xanım, ətraflı şəkildə informasiyaları bizimlə paylaşdığınız üçün. Bəli, hazırda elə biz məhz Qoşa Qala, Kiçik Qoşa Qala küçəsi yeni küçəsindəyik və burada 13-14 saylı bürclərin qovuşduğu nöqtədə məhz elə təbii yəni proseslər səbəbilə yəni bir neçə gün davam edən intensiv yağışlar nəticəsində eroziya prosesi baş verib və aşınma hadisəsi qeydə alınıb. Eyni zamanda insanların təhlükəsizliyi hazırda ərazidə təmin olunub və müvafiq təhlükəsizlik tədbirləri də görülür və elə hazırda ərazidə olan işçi qrupu da məsələ aşınmanın aradan qaldırılması istiqamətində bərpa prosesi ilə məşğuldular və ərazidə hazırda yəni insanların təhlükəsizliyi də tam şəkildə təmin olunub və xüsusi lentlə ərazi sahəyə, yəni çərçivəyə alınıb və burada yəni insanların həmin əraziyə daxil olması qadağandır. Məhz bu hissədə hazırda elə iş prosesi gedir. 12-ci əsrə aid olan memarlıq nümunəsində qeydə alınan bu aşınma prosesinin aradan qaldırılması istiqamətində işlər görülür. Elə kifayət qədər yəni həcmi də böyüdür. Məsələ aşınmanın onun aradan qaldırılması istiqamətində dediyimiz kimi son işlər görülür və proses hazırda davam edir. Çatıra biləcəyimiz informasiyalar bu qədərdir. Sözü yenidən sizə ötürürəm. Bildirirəm, Rəqsaniyə hadisə ilə əlaqədar olaraq son məlumatları çatdırdığına görə